Çox böyük informasiya kirliliyi var. Azərbaycan cəmiyyəti manipulyasiya olunur. Mən bu məsələdə bütün vicdanlı Azərbaycanlıları diqqətli olmağa cəlb edirəm. Gəlin bir bu mətni əlimizin altında olan Azərbaycan dilində yazılan və digər o hüquqi sənədlərdən daha aydın olan mətni oxuyaq, başa düşək, görək bizə hansı şərtlə verilir? Rus qoşunu burada niyə gəlir? Qarabağın ümumiyyətlə biz harasın azad etdiyi qənimət və bu çox mühüm məsələdir. Bilirsiniz bu işğal o qədər uzandı ki, hər mövzuda belə olur. Bir problem ki uzun uzun davam edir, bəzən onun mahiyyəti təhrif olunur ki, bu niyə başlamışdı? Tamam, üçüncü, dördüncü dərəcəli məsələlər mahiyyəti gizlədir. Bayaq statusda yazdım, bir daha burada hörmətli tamaşaçılar üçün bəyan eləmək istəyirəm və qətiyyən bunu müəllimlik etmək kimi görməyin. Mən efir imkanı olan qardaşınız kimi deyirəm ki, dostlar, əziz tamaşaçılar, gəlin biz bir anlıq fikirləşək ki, bu müharibə niyə başlamışdı? Bu müharibə Füzuliyə görə deyil idi, Qubadlıya görə deyil idi. Bu müharibə deyərkən mən bugün sentyabrın 27-sində başlanan müharibəni demirəm. Qarabağ adlı müharibə. Füzuliyə görə olmayıb, Zəngilana görə olmayıb, Qubadlıya görə olmayıb, hətta Laçına, Kəlbəcərə görə də olmayıb. Qarabağın 5 məlum rayonu var idi. Mən istəyirəm ki, Qənimət bəy onu səsləndirim. Çünki Bəli. çox təəssüflə demək istəyirəm ki, 30 il bu danışıqlar gedib, 30 ildə güya biz Qarabağ problemi haqqında danışmışıq cəmiyyətimizdə, hər yerdə ağlamışıq, sızlamışıq, hiddətlənmişik, amma Qarabağın bu coğrafiyası ilə bağlı, yəni siyasi coğrafiyası ilə bağlı belə gördüm ki, çox bizim dostlarımızda məlumatsızlıq var. Hörmətli tamaşaçılar, Qarabağın bu problem başlayana qədər, 89-cu ilə qədər 5 rayon olub. Mən onları sadalayacağam. Ağdərə, Əsgəran, Xocavənd, Şuşa və Hadrut. Sonra 1900 səhv eləmirəmsə 91-ci ildə bu inzibati vahidlərə dəyişiklik olub. Hadrut rayonu ləğv edilib, birləşdirib Xocavənə. Eləcə də Əsgəran rayonunun ərazisi parçalanıb verilib o biri rayonlara. İndi bu 5 rayon ki saydım mən. Gəlin özümüzə sual qoyaq. Bu hökumətin, rəsmilərin, yəni Müdafiə Nazirliyinin yaydığı informasiya əsasında baxaq ki, bu 5 rayonun hansının harasın, hansı hissəsin, hansı kəndin biz qaytardıq. Mənim yadımda qalan budur, səhv etsəm tamaşaçılar düzəlsin, Qərmət bəy sizdir. Biz qaytardıq Hadrutu, amma diqqət edək, Hadrutu köhnə Hadrut kimi qaytarmamışıq, yəni rayon Hadrut kimi qaytarmamışıq. Hadrutu biz Xocavənd rayonunun bir qəsəbəsi kimi qaytarmışıq. Xocavənd rayonunun, yəni indiki o keçmiş Hadrut rayonu birləşən rayon, onu əvəz edən rayon. Xocavənd rayonu tam bizim nəzarətimizə keçməyib. Oradan bilmirəm 30-dur mu, 20-dir mi kənd bizim nəzarətimizdədir. Eləcə də Hadrut qəsəbəsi. Qarabağdan deməli cənub istiqamətindən azad etdiyimiz bu. Və Şuşa şəhəri. Şuşa bizim nəzərimizdə ancaq şəhər kimi qalır, çünki ən çox tanınan odur. Amma bilməliyik ki, Şuşa bir rayondur. 30-dan artıq da kəndi var. Mən rəsmi xəbərlərdə Şuşanın hansısa kəndinin azad olunduğunu görmədim. O gördüyümüz Daşaltı və aşağıda 2 gün bundan əvvəl azad olunan kəndlər Xocalı rayonunun kəndləri idi. Deməli, orada da cənubdan deməli getdik. Şuşa şəhəri və Xocavənd rayonunun bəzi kəndləri. Şimal istiqamətindən isə keçmiş Ağdərənin, indi Tərtər, Ağdərənin Talış kəndi və Mağdagiz qəsəbəsi, Suqovuşan qəsəbəsi bizim nəzarətimizdə. Cəmi 2 kənd Dağlıq Qarabağın ərazisində. Demək, köhnə nəsil bildiyinə bilir, ona görə o köhnə nəslin tanıdığı xəritə əsasında demək istəyirəm. Bu problemin kökündə, özəyində duran ərazilər ki var, ermənilər ona iddia eləyirdi. Ağdərə bizdə deyil. Biz ora qayıtmırıq. Necə qayıtmırıq? Yəni orada həmin hissədə qabağımızda Rus qoşunları duracaq. Əsgəran, köhnə Əsgəran rayonu, hansı ki bizim ürəyimizə Xocalı kimi dağ çəkib. İndi o Xocalı rayonun ərazisi gedir. Bizdə deyil. Ermənilər indi qalıb orada. Müqaviləyə görə də kim hardadır orada da qalacaq. Dağlıq Qarabağ ərazisində. Xocavənd rayonunu yarısı, nə bilim, yarıdan çoxu bizdədir, amma rayon tam bizdə deyil. Şuşa şəhəri bizdədir, amma kəndlərinin bizdə olması barəsində mən xəbər görməmişəm. Vəssalam. Xan Yəni kəndi.
de yani Xankəndi şəhərdir, də ayrıca şəhərdir. Və hörmətli tamaşaçılar, bu rayonlar, bax bu müqaviliyə görə, bax üstündə dava düşən, müharibə getmiş, şəhid vermişik, o əlavə 7 rayon var, ha? O 7 rayon da bu torpaqların badına gedib. Bu torpaqlara onlar iddia eləyiblər, biz vermək istəməmişik. Döyüşə çıxmışıq, ona görə uduzmuşuq. Ermənilər də o rayonları tutub, o 7 rayon, ətraf rayonlar. Dava bu torpaqların üstündə idi və biz bu torpaqlara qayıtmırıq. Rus qoşunları əksinə gəlir, bu torpaqların sadaladığım istiqamətdə bütün sədlərdə qabağımızda durur, dayanacaq. Və burada çox namərdcəsinə təbliğat gedir.